Bakıda Buta Körpələr Evi və Uşaq Bağçasının təşəbbüsü ilə 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi Gününə həsr olunmuş tədbir keçirildi. Hazırıqsa biz davam edə bilərik. Hə dostlar, hazırıq? Biz ki varız biz dəli qafqaslıyıq, oynaq ritmimizlə qanatlı qarqaslıyıq. Şan, şanlı yarım Azərbaycanlıyıq, bizləri iqit boçaq təri dərdə qanlıyıq. Biz ki varız biz dəli qafqaslıyıq, oynaq ritmimizlə qanatlı qarqaslıyıq. Şan, şanlı yarım Azərbaycanlıyıq, bizləri iqit boçaq təri dərdə qanlıyıq. Eşk olsun bütün git erenlerine, haklara toplumlara cani milletlerine. Mensuban bu yerlerin Azeri Türklerine, bizler için öf korca karan cesaretlilik. Atılan of kim içedik kurbuletlik, bu odlar diyar gibi kaynalara dedik. Kolumuzda gücümüz biz aslan bilek. Köftelere yok gücü yer biz girenle meydana, Kafkaslı gençlerin reksi sanki fırtına. Ses sağlarız çatana bu dünyaya her yana, canımız kurban canım Azerbaycan'a. Tədbirimiz Nərmanov rayon icra hakimiyyətinin təşəbbüsü ilə Buta Körpələr Evi Uşaq Bağçasının təşkilatçılığı ilə 1 iyun uşaqların beynəlxalq müdafiə gününə həsr olunub. Tədbirimizdə şəhid və qazi övladlarının deməli iştirakı ilə keçirildi. Siz özünüz gördünüz Buta Bağçanın uşaqları, fidanları müxtəlif rəqs nömrələri ilə, mahnılarla, şeirlərlə gələn qonaqlarımızı təbrik etdilər, həm də özlərini təbrik etdilər. Təbii ki biz tək 1 iyun beynəlxalq uşaqların beynəlxalq müdafiə günündə deyil, hər gün uşaqların müdafiəsindəyik. Lakin bu gün ənənəvi gün olduğuna görə, bu gün artıq illərdir qeyd olunduğuna görə təbii ki biz də bu günü qeyd etməyi özümüzə borc bilirik. Artıq 12 ildir ki fəaliyyət göstərən Buta Körpələr Evi Uşaq Bağçasının prioritet vəzifələrindən biri, deyərdim birincisi, vətənimizə vətənpərvər vətəndaşlar, övladlar formalaşdırmaqdır, yetişdirməkdir. Təbii ki eşk olsun bütün ikit erenlerine, haklara, toplumlara, cani milletlerine. Mensuban bu yerlerin Azeri Türklerine, bizler için yok korca karan cesaret bilek. Uşaklar hazırız. Eleyse bir, iki, üç. Alkışlarla mühteşem konsertimizin bak Beles mühteşem solluqla başa vururuq. Çəkilişi hazırladılar müxbir Ellada Cəfərzadə, operatorlar Əfraz Həşimov, İlqar Əliyev.